Ermənistan işğalçı qüvvələrinin yüz minlərlə Azərbaycanlıları Dağlıq Qarabağdakı və ətraf bölgələrdəki evlərindən qovduqları müharibədən təxminən 30 il sonra həmin insanların tezliklə öz yurdlarına dönəcəklərini gözləyirlər. Bu barədə məşhur The Wall Street jurnalında yayımlanan məqalədə deyilir. Beynəlxalq nəşrin jurnalistləri Azərbaycanın işğaldan azad etdiyi Ağdam və Füzuli şəhərlərində olublar. Dohmo torpağımda ölməyi mənə nəsib etdiyi üçün Allaha şükür edirəm. 74 yaşlı Seyalı Paşayeva bir vaxtlar ailəsini yaşadığı Ağdama ilk səfər zamanı deyib. Materialda həmçinin deyilir ki, Sayalı Paşayevanın oğlu və qızı burada sağlamat qalan yeganə bina yerli məscid üçün hədiyyə olaraq sandıqdan qırmızı xalça çıxarıblar. Məqalədə bildirilib ki, məcburi köçkünlərin geri qaytarılması prosesi uzun müddət çəkəcək. Çünki işğaldan azad edilən torpaqların tamamilə bərpa edilməsinə ehtiyac var. Partlanmış mina və hərbi sursatlar hələ də buradakı mənzərənin bir hissəsidir. Dəmir yolu və hava limanı infrastrukturu çoxda məhv edilib. Oraya çatmaq üçün mövcud olan yeganə quru yol dağılmış şəhərlərin bərpasını çətinləşdirir. Hazırda Azərbaycan hökuməti burada yenidən qurma işlər aparır, deyə məqalə müəllifləri bildirir.